Xoş gördük. Göstərir Azadlıq Radiosu. Həftənin olayları ilə fərqli xəbərlər verişindəsiniz. Bələdçiniz mənəm, Arzu. Bizimlə qalın. Qarşıdakı 45 dəqiqə ərzində nədən söhbət açırıq? Bakının səs-küylü məhkəmə prosesləri. İntiqam Əliyev, Rəsul Cəfərov və... Abdullah Abdullayev və digər şəxslərə qarşı irəli sürülən ittihamlar bilavasitə kredit müqavilələri ilə, bank kreditləri ilə əlaqədar ittihamlar. Liseyin damı Bakı küləyinə tab gətirmədi. Bizim saat arası 5-10 dəqiqə qalmışsa dedi belə. Səs oyandı, gördü ki, külə götürüb atıldı yerdə. Heydər Əliyevin doğum ölüm günlərini yadda saxlamamaq mümkünsüzdür. Bəs Rəsulzadənin ölüm günündən kim xəbəri var? Hələl yaşım az deyil, indi yaddaşımız da dair. 2002 dövrdə indi yaddaş qalıb ki, indi fikirə şey, üzr istəyirəm. Vladimir Putin Kırımın ələ keçirilməsini gizli planı haqda danışdı. Bir il əvvəl isə Rusiya prezidenti heç nədən xəbərim yoxdur deyirdi. Vynujdeni naçat rabotu po vazvratu Kırıma. İndi isə bu və digər reportajlar və müsahibələr Azadlıq Radiosunun həftəlik fərqli xəbərlər proqramında. Həftənin xəbərlərinə məhkəmə reportajları ilə başlamaq artıq ənənəyə çevrilib. Azərbaycan məhkəmələri hər gün onlarla işə baxır. Bizim diqqətimizi cəlb edən, daim izlədiyimiz və hər həftə nəzərinizə çatdırdığımız bu işlərin bir ümumi cəhəti var. Hamısında mütəhimlər, kürsündə Azərbaycan hakimiyyətini tənqid edən şəxslərdir. Onlardan biri də hüquq müdafiəçisi Rəsul Cəfərovdur. Bakı Ağır Cinayətlər Məhkəməsində hüquq müdafiəçisi Rəsul Cəfərovun məhkəmə prosesi davam edib. Martın 5-də keçirilən məhkəmədə şahidlər də ifadə verib. Bir layihə var idi, film festival layihəsi. Həmin layihədə Azad Gənclik Təşkilatından Rəsul biz 11 yerdə təşkil eləmişdik. Orada bəzi ekspertlər var idi ki, onlardan vasitəçi mən olmuşdum, onu soruşurdular. 50 manat ortada söhbəti var idi, bundan əvvəlki məhkəmədə də o bildirilirdi. 50 manat, Rəsulun məhkəməsində artıq 50 manat səviyyəsində düşüb söhbət ki, o yiyintini müəyyənləşdirdilər ki, var ya yoxdur, o da məlum oldu ki, yəni istintaq maraqlı olmayıb ki, onu ortaya dəqiq çıxartsın. O hara gedibdi, kimə gedibdi, yəni o ekspert onu alıb ya almayıb da. Onu dəqiqləşdirdilər, onunla bağlı ifadə verdim. İnsan haqları ilə bağlı film festival layihəsində tədbirin moderatoru olmuşdum, filmi təqdim eləmişdim. Bununla bağlı 100 manat mənə ödəniş olmuşdu və o 100 manatla bağlı ifadəm var idi. Ona görə mən məhkəmədə də ifadə verdim. Əslində, heç bir ziddiyyət yox idi. Öz verilən pulda, alınan pulda düz idi, imzalar da düz idi. Vəkil Əlbaba Rızayev Azadlıq Radiosuna bildirib ki, adı zərər çəkmiş kimi keçən şəxslərin heç biri Rəsul Cəfərovun əleyhinə ifadə verməyib. Vəkilin fikrincə, istintaq görüntü yaratmağa çalışıb. İstintaq əslində bundan belə bir görüntü yaratmağa çalışır ki, güya bunun Rəsulun ittihamın sübutları da var. Yəni burada zərər çəkmiş şəxslər var, onların ifadələri var. Şahid qismindən dindirilən şəxslər var. Əslində formal olaraq belədir. Zərər çəkmiş kimi tanınan var, şahidlər var, amma nə zərər çəkmiş şəxslər, nə də şahidlər təqsirləndən şəxsin ziyanına bir cümlə də olsun, nə ibtidai istintaqda, nə də məhkəmə zamanı bildirməyiblər. Vəkil Əlbaba Rızayev məhkəmədən narazılığını da dilə gətirib. O, bu günədək qaldırdığı əksər vəsadətlərin təmin edilmədiyini vurğulayıb. Deməli, məhkəmə hazırlıq iclasında bir çox vəsadətlərlə çıxış elədik. O vəsadətlər hansı ki, işə obyektiv baxılması, qanuna uyğun şəkildə qiymət verilməsi üçün vacib olan məsələlərlə bağlı idi. Amma çox təəssüflər olsun ki, o vəsadətlərimiz demək olar ki, hamısı təmin olunmalı. Təkcə bizim müvafiq sənədlər var idi, hansı ki, ibtidai istintaq dövründə onu təqdim edə bilməmişdik. O sənədləri məhkəməyə təqdim etdik, o sənədləri məhkəmə qəbul etdi. Amma digər vəsadətlərimizi təmin etmədi, hansı ki, işin obyektiv həlli üçün çox vacib məsələlərlə bağlı olan vəsadətlər idi. Proses martın 12-sində davam edəcək. Rəsul Cəfərov ötən il avqustun 2-sində həbs olunub. O, qanunsuz sahibkarlıq və vergidən yayınmaqda, eləcə də vəzifə səlahiyyətlərini aşmaqda ittiham edilir. Müdafiə tərəfi ittihamı rədd edir. Amnesty International təşkilatı Rəsul Cəfərov vicdan məhbusu kimi tanıyıb. Belə proseslər də daxil olmaqla vətəndaş cəmiyyətinə qarşı təzyiqlər pisləyən beynəlxalq təşkilatlara
Azərbaycan rəsmilərinin cavabı həmişə eynidir. Azərbaycan hüquqi dövlətdir. Hakimiyyətin təqimlərinə görə heç kim təqib olunmur. Və əgər kimsə təqib olunursa, buyursun, Avropa İnsan Haqları Məhkəməsi var. Ora müraciət etsin. Azərbaycan Prezidenti də bir neçə dəfə vurğulayıb ki, Avropa Şurasının üzvü kimi Azərbaycan Avropa Məhkəməsinin qərarlarına hörmətlə yanaşır. Uzun müddət idi ki, bu Avropa Məhkəməsində olan şikayət göndərməkdə Azərbaycan vətəndaşlarının hüquqşünas İntiqam Əliyev yaxından kömək edirdi. İndi onun özünü mühakimə edirlər. Heç nədən çəkinmədən siyasəti iqtisadiyyatla qarışdıran oliqarx və monopolist məmurların fonunda İntiqam Əliyevin maliyyə fırıldaqlarında ittiham olunması bir çoxlarına təəssüf və ya istehza doğurur. Martın 10-da İntiqam Əliyevin məhkəməsində qalmaqal yaranıb. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən proses yarımçıq qalıb və hakim zalı boşaldıb. İntiqam Əliyevin oğlu Nəcmin Kamil Azadlıq Radiosuna müsahibəsində deyib ki, hər şey hüquq mühafizəçiliyi cəmiyyətində mühasib olmuş, Gülşən Orucovanın bacısı Əfsanə Orucovanın zərər çəkən kimi ifadə verməsindən başlanıb. Təbii ki, hakim və müstəntiq onun müdafiəsində dayanmasına baxmayaraq, o müdafiə tərəfinin, vəkillərin verdiyi suallarda yayılmağa çalışırdı, suallara cavab verə bilmirdi. Bundan sonra onun artıq bacısı müdaxilə eləməyə başladı. Onun yerinə cavablar verməyə çalışırdı. Lakin təbii ki, müdafiə tərəfi buna imkan vermirdi, çünki bu qanun pozuntusu idi. Təhqirlər yağdırmağa başladı. Bir neçə jurnalisti təhqir elədi. Sonra isə artıq bütün zalı təhqir eləməyə başladı və onun nümayəndəsi Nemət Heydər orada təhqirlərə qoşulurdu və zalda əyləşənləri, jurnalistləri, izləməyə gələnləri çox mahiyyətlərinə uyğun şəkildə təhqir eləməyə başladılar. Nəcmin Kamil deyir ki, Gülşən Orucovanın müdaxiləsi məhkəmədə iştirak edənlərin etirazına səbəb olub və davadalaş yaranıb. Məqsəd bacını o suallardan yayındırmaq idi. Hakim və müstəntiq də onun müdafiəsində dayanırdı. Ona qarşı verilən sualları bəzən ləğv edirdi. O sualları yönləndirməyə icazə vermirdi. Məhkəməni yarımçıq saxlayan hakim prosesi martın 17-sinə qədər təxirə salıb. İntiqam Əliyev vecdən yayma, vəzifə səlahiyyətlərindən sui-istifadə, qanunsuz sahibkarlıq və mənimsəmə maddələri ilə ittiham olunur. İntiqam Əliyev özü ittihamları qəbul etmir. Beynəlxalq qurumlar bu həbsi siyasi motivlə hesab edir. Azərbaycan hökuməti isə deyir ki, Azərbaycanda heç kim siyasi baxışlarına görə təqib olunmur. O birisi məhbusların hüquqları müdafiəsində məşğul olur. Bu məhkəmədə isə müttəhimin siyasi baxışlarına görə təqib olunduğunu demək gülüş səslənirdi. Çünki ittiham olan AMA MMC sahibinin nə siyasətə, nə də hakimiyyətin tənqidinə aidiyyatı var. Əksinə, bir neçə əl qabaq Bakıda kimdən soruşsan, AMA-nın hakimiyyətə yaxın şəxslərə məxsus olduğunu dilə gətirərdi. Müttəhimlər kürsündə oturan şəxs də elə öz müdafiəsi üçün məhz bunu deyirdi. Axı mən sizdən biriyəm. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində AMA Ticarət Mərkəzinin həbsdə olan rəhbəri Abdullah Abdullayev, eləcə də Heydər Rzayev və Nadejda İlyasova haqqında cinayət işi üzrə məhkəmə keçirilib. Vəkil Osman Kazımov Azadlıq Radiosuna bildirib ki, cinayət işinə xitam verilməsi ilə əlaqədar vəsatətlər qaldırılsa da heç biri təmin edilməyib. Abdullah Abdullayev və digər şəxslərə qarşı irəli sürülən ittihamlar bilavasitə kredit müqavilələri ilə, bank kreditləri ilə əlaqədar ittihamlardır və Azərbaycan Respublikası qanunvericiliyinin tələblərinə görə də həmin məsələlər mülki hüquq sferasını əhatə edir, mülki qaydada tənzimlənməlidir. Müqavilə şərtlərinin özündə göstərilir ki, tərəflər arasında mübahisə yaranarsa, bu məhkəmələr vasitəsilə tənzimlənə bilər, həyata keçirilə bilər. Yəni, mübahisələrin həlli məhkəmə qaydasında nəzərdə tutulub. Lakin buna baxmayaraq, məhkəmə heç bir qanunu əsas göstərmədən bizim vəsadətləri rədd etdi. Abdullah Abdullayev hələ istintaqa çağırış dövründə özü könüllü olaraq istintaqa getmişdi, istintaqa könüllü olaraq ifadələr vermişdi, istintaqa köməklik etmişdi və heç bir qanun əsas olmadan məhkəmə onun barəsində həbs qətimkan tədbiri seçmişdi və bu məhkəmənin hazırlıq iclasında cinayət prosessual qanunvericiliyin tələblərinə uyğun olaraq məhkəmə bir çox məsələləri həll etməlidir, o cümlədən də həbs qətimkan tədbiri. Osman Kazımov zərər çəkənlər siyasətindəki anlaşılmazlığa da diqqət çəkib. Əslində, bugünkü məhkəmə prosesində Orxan Cəfərov adlı bir şəxs, bilirsiniz ki, Korrupsiya ilə Mübarizə İdarəsi tərəfindən qanunsuz olaraq zərər çəkən şəxs kimi tanınıb. İstintaq zamanı həmin şəxs dindirilib və ifadəsində göstərir ki, mənim nənəm Xudafərin cəmiyyətindən qeyri-yaşayış sahəsi alıb bu qiymətə
və daisi qanunsuz olaraq bu şəxsi korrupsiya idarəsi heç bir hüquqi əsas olmadan zərər çəkən şəxs qismində tanımadan zərər çəkmiş şəxslər siyahısına salıb. Yəni həmin şəxsin zərər çəkən şəxs kimi tanınması üçün qərar olmalıdır, ondan sonra siyahıya salınmalıdır və zərər çəkən şəxs olması üçün qanunda nəzərdə tutulan qaydalar var. Bunların heç birinə əməl olunmuyor. Abdullah Abdullayev, eləcə də Heydər Rzayev və Nadejda İlyasova vəzifə səlahiyyətlərini aşmaqda, mənimsəmə və israfa yol verməkdə tam olmurlar. Təqsirləndirilən Abdullah Abdullayev barədə həbs qəti imkan tədbiri seçilib. Digər şəxslərə qəti imkan tədbiri olaraq ölkədən çıxış qadağası qoyulub. Məhkəmə işləri ilə bağlı reportajların hamısını təqdim etsəydi, yəqin ki, bu verilişin bütün 45 dəqiqəsini Azərbaycandakı siyasi məhbus probleminə həsr etmiş olardıq. Mövzunu dəyişməsindən əvvəl xatırladım ki, Azadlıq Radiosunun www.azadlıqradiosu.az saytında bütün bu gündəlik proseslər, yeni həbslər, köhnə ittihamlar haqda ətraflı məlumatlarla tanış ola bilərsiniz. Xüsusi rubrikamız Həbsxana Poştunda məhbusların türmə kamerasında bizə göndərdikləri məktublar dərc olunur. Hüquq müdafiəçisi Leyla Yunus, məsələn, məşhur sovet dissident yazıçıları olan Solzhenitsin və Şalamovu xatırlayaraq yazır ki, Solzhenitsin qulaq düşərgəsinə düşəndə 20 yaşı var idi. Onun və həyat yoldaşı Arifin isə yaşı artıq 60-ı atlayıb. Həbsdə olan həmkarımız Xədicə İsmayılın Kürdəxanı təcədxanasından yazdığı növbəti məktubunda isə Ədliyyə Nazirliyinin onları 8 mart münasibəti ilə necə təbrik etdiyini təsvir edir. Yazır ki, bizə şokol göndərən Ədliyyə Nazirliyinin məhbuslara ən yaxşı hədiyyəsi Azərbaycanda qadınları həbsxanaya aparan sosial problemlərin həllinə çalışmaq olardı. Xədicənin Azərbaycan prezidentinin ailəsi və digər məmurların gizli biznesi haqda araşdırmalarını da saytımızda oxumaq olar. Azadlıq Radiosu əmindir ki, Xədicənin həbsinin arxasında məhz bu yazılar, milyardlarla dövlət pulunu öz şəxsi maraqları üçün istifadə edən Azərbaycan korrupsionerlərin qisas almaq istəyi durur. Saytımızın ünvanı bir daha xatırladım. www.azadlıqradiosu.az Fərqli xəbərlər davam edir. Sağ olun ki, bizə baxırsınız. Milli Şura martın 15-də Bakıda mitin keçirməyə hazırlaşır. Verilişimiz efirə hazırlananda müxalifətin mitin keçirmək üçün müraciətinə Bakı Şəhər İcra Hakimiyyəti hələ ki cavab verməmişdi. Mitingin keçiriləcəyi hələ bəlli deyildi. Lakin Yeni Azərbaycan Partiyasının liderlərindən biri Siyavuş Novruzov artıq onun xarici ölkələrin sifarişi ilə keçirilini elan etməyə tələsdi. Doğrudur, millət vəkili məhz hansı ölkənin Azərbaycan müxalifətinə Bakıda mitin keçirmək sifarişini verdiyini dəqiqləşdirmir. Moldova mı, İran mı, Amerika mı, ya ilə Rusiya? Amma gözlənildiyi kimi mitin təşkilatçılarına təzyiqlər özünü göstərməyə qoymadı. Özünü gizlətməyə qoymadı. Martın 6-sında Milli Şuraya daxil olan AXCP sədrinin müşaviri polis bölməsində aparıldı. Bunlar istəyir ki, xəlbətçi aparsınlar, onun təsiri böyük olaraq qorxu yaradır o insanları xəbərsiz aparanda fikirləşirlər ki, uğradılar kimsə. AXCP sədrinin müşaviri Məmməd İbrahim martın 6-sında Nərimanov rayon 17-ci polis bölməsinə aparılıb. Məmməd İbrahim getməzdən öncə Facebookda bu barədə status yaza bilir. Saat 2 radələr idi. Oturmuşdum internetdə yazırdım. Gəldilər bizim deməli sahə müvəkkili və 2 dənə əməliyyatçı. Deməli, 17-ci polis bölməsinin rəisi səndən söhbət etmək istəyir. Nə məqsədə dedim, bir növbəs söhbətdir. Dedim, yəni nədir? Mən də elə internetdə idim, söhbət edədim, yazdım ki, çatdırıb yaza bildim ki, mənə 17-ci polis bölməsinin rəisi çağırır, gedim görüm nə deyir. Mən yolda oturan kimi maşında mənə deyirlər telefonumu bağla. Telefonu bağla, mən dedim, niyə görsün, mən həbs edəməm, siz mən telefonu niyə bağlamalıyam? Polis bölməsində Məmməd İbrahim barəsində protokol yazılıb, amma sonra ləğv edilib. Protokol yazdılar, tərtib edədilər, polisə müqaviməti, qonşular, güya mən narahat eləmişəm, mitingə çağırış eləmişəm, bir-bir onlar da buna narahat olub, polisə məlumat veriblər, bunun əsasında məni saxlayıblar. Elə bu dəmdə məlumat, elə polis yenə də rəis çağırdı onları, çağırdı, o çıxdı rəis notanı, dedi ki, bax, sən nətər dedi, bir dəqiqə içində dedi, onu çatdırıb yazardım, sən oraya ki, mənə polislər apardı, mənə dedim, polislər apardı, yazmadım, yazdım ki, polisə çağırırlar, özüm gedim, orada yazmamışdım. Bunu təzədən saxladılar, elə protokolu da saxladılar, ləğvəri məni götürüb apardılar, Nərman Rayan, bayaqdan 17-ci polis bölməsini apardılar, polis idarəsinin özünə.
Məmməd İbrahim Milli Şuranın 15-nə gözlənilən mitinqinə görə polis bölməsinə aparıldığını deyir. Bölmədə Məmməd İbrahimə deyilib ki, qonşuları narahat etmişsən. Sosial şəbəkədə biz çağırış eləmişik, amma belə şəxsən heç kim mən qarşı-qarşı küçədə zat heç kim mən mitinqə gəl deməmişəm. Və əgər mitinqə icazə veriləcək, bəli mən küçədə də səs deyəcəyəm. Hətta vərəqələr də yazacağam. Mitinqə dedi o sənin haqqındır, amma hələ icazə verirsən sonra. Məmməd İbrahim bundan öncəki mitinqlərdə də polis bölməsinə çağırıldığını dilə gətirib. İndi də Azərbaycan siyasi həyatından olan tarixinə nəzər salaq. Azərbaycan Xalq Cümhuriyyətinin banilərini müasir Azərbaycan məmurlarından fərqləndirən əsas cəhətlərdən biri də o idi ki, dövlətin mülkü və vəsaitini ailəsinə deyil, əksinə öz ailəsinin mənafelərini dövlətin maraqlarına qurban verir, şəxsi deyil, dövlət sərvətinin artması haqda düşündürdülər. Təəssüf ki, bu şəxsiyyətlər haqda cəmiyyətin bildiyi indiki televiziya aparıcıları və ya toy müğənniləri haqda olan məlumatların mindən biri də deyil. İndi Heydər Əliyevin doğum, ölüm günlərini yadda saxlamamaq mümkünsüzdür. Bəs Rəsulzadənin ölüm günündən kimin xəbəri var? Salini 53-də doğ. Bilmədim. Bilmirəm. Yadımda deyil. 55-ci il 5 bağırıb ola bilər. 55-ci il bağır onunla əlaqəlidir. Məmməd Əmir 55-də ölüb, rəhmətə gedib. Bir dəqiqə üzr istəyirəm. 1884-də Novxanada anadan olmuş, üzrün tələsirəm, ona görə üzr istəyə bilərəm. 1955-də Ankarada rəhmətə gedib, təhsilxanada axıra qədər, sonuna qədər orada olmuş. Çox. Bilmirəm. Məmməd Əmir Əsəyid olmasın? Daha şəxsi deyil Məmməd Əmir Əsəyid olar? Hələl yaşımız az deyil, yaddaşımız da daha. Bir-iki dövrdə indi yaddaş qalıb ki, nə fikirə şey, üzr istəyirəm. 55-ci il, 6 martı. Dəqiq bilmirəm, amma ilə görə bəlkə də Məmməd Əmir Rəsulzadədir. Ulu öndər deyə bilərik. Azərbaycanın ulu öndəri Məmməd Əmir Rəsulzadədir. Bilmirəm. Mən hələşədən başım çıxmaz, sağa qurban olun. Bilmirəm, çəkmir. Məmmədən Əsbədə Azərbaycan Respublikasının banyası qurucusudur. Dahi şair olun Məmmədən, yoxsa yazıcı olun şair olun Məmməd Əsulzadə. Müsavat rəhbərlərindən biri olub. Dahi şəxsiyyət olub, gözəl şəxsiyyət olub, Azərbaycanın qurucularından biri olub. Azərbaycana xeyir verən bir şəxsiyyət olub, çox böyük şəxsiyyət olub. Bu millətin, necə deyim, bir... Günəş işığı mı deyim, nə mi deyim, belə bir şəxsiyyət idi ki, yəni öz həyatını bütün ömrünün axırına can milləti uğrunda cəfa verdi, cəfa çəkdi. Haif ki, indiki Azərbaycanda ona qiymət verən yoxdur. Azərbaycanın qurulandan biri, o da ki, bir dəqiqə bir saat... Fətəli Xayhovski ilə bir yerdə yəni işlər görmüş, uzun sürməmiş. 22 ay belə sürmüş, uzun ömürlü. Bax, bu qədər olmuş müddəti. Azərbaycanın ilk cümhuriyyətinin qurucusu, dövləti quran 1918. Bəli, 18-ci ildə. 18-ci ildə Məmməd Əmir Rəsulzadə, Allah ona rəhmət eləsin, ilk Cumhuriyyət dövlətini Azərbaycanda quran Məmməd Əmir Rəsulzadə olub, Novxanı kəndində də anadan olub. Azərbaycan Xalq Cumhuriyyətinin qurucularından biri. Belə deyək, fikir ideyalarından müəllifi, müəlliflərindən biri olub. Korrupsiya və monopoliya cəmiyyət və iqtisadiyyatın inkişafının qarşısını alan xərçəng xəstəliyi kimidir. Onun fəsadları cəmiyyətin bütün hüceyrələrini məhv etməyə yönəlir və bəzən ən gözlənilməz hallarda özünü biruzə verir. Məsələn, möhkəm külək əsəndə müasir məktəb binasının damını qadın şləpası kimi uçurur. Martın 8-də Gənc İstedadlar Liseyinin dam örtüyü uçub. Bu tədris ocağı Bakı Dövlət Universitetinin əzrində fəaliyyət göstərir. Gecə saat arası 5-10 dəqiqə qalmışsa dedi bilə. Səs oyandı, gördü ki, külə götürüb atıb yerdə.
Külən şiddətinə tab gətirməyən dam örtüyü liseyin arxasında yaşayış sahəsinə düşüb. Şifer və taxta parçaları həyətdəki iki avtomobilə və qarajlara xəsarət yetirib. Sübh çağı baş verdiyindən olayda yaralanan olmayıb. Hə, orada bir maşın 099 deymişdi, onun şişəsi sırrı bilmirəm, tam dəqiq bilmirəm. Gecəydi, məlumatımız olmadı. Bir itki yoxdur, yaralı falan. Yox, yox. Sakinlərə dəyən zərərin kimin ödəyəcəyi hələ məlum deyil. Sakinləri zərərin ödənilməsi, valideynləri isə uçuqdan mördüklü liseydə övladlarının necə təhsil alacağını narahat edir. Təhlükəlidir uşaqlar üçün, birdən düşər uşaqların başına ya bir şey olur, amma bu düzgündür. Yəni, bunu düzəldəndə gerək normal bir vəziyyətdə bunu düzəltmək lazımdır ki, küləyə davamlı olsun da. Başqa cürə nətər bunu indi izah eləmək olar. Yəni, mütəxəssis bunu düzəltməyib. Halbuki haradansa tutublar, kimisə gətirib gəliblər, o da düzəldir. Yəni, düzgün bu texnologiya dövrdə. Yəni, bacarmır bu insan. Bacarmırsa bunu, yəqin ucuz başa gəlib ki, o insanları tutub gətirib gəlib bura. Sakinlərin sözlərinə görə olay istirahət gününə təsadüf etdiyindən, çəkiliş zamanı ərazidə nə icra hakimiyyətindən, nə də lisə rəhbərliyindən gözə dəyən olmayıb. Nə qədər təəccüblü olsa da, liseyin dam örtüyünün uçmasına sevinənlər də tapılıb. Ətrafa səpələnmiş taxta parçaları Novruz tonqalına tədarik görən uşaqların üzünü güldürüb. Bakıdakı binaların qəribə, möhkəmli tarixçəsi var. Çar Rusiyası zamanı tikilən binalar Stalin dövrünün evlərindənmi? Stalin binaları Xruşov hakimiyyətinin 5 mərtəbələrindən, Xruşovkalar da Brejnev zamanı inşa olunan çox mərtəbəli evlərdən möhkəm çıxdı. Bu qəribə ardıcıllıq davam edirsə, elə ola bilər ki, indicə baxdığınız bu reportaj Bakı binalarının gələcəyindən xəbər verən ilk həyəcan təbildir. Yaşadığınız bina və evlərdə belə təşvi doğurucu əlamətlər varsa, video və ya foto çəkib Azadlıq Radiosunun Simsiz Teleqraf rubrikasına göndərin. www.azadlıqradiosu.az saytına gəlib, Simsiz Teleqraf düyməsini sıxın ya da görüntüləri bizim elektron poçta yollayın. azadavropa.azadlıqradiosu@gmail.com Emin adlı izləyicimiz Simsiz Teleqrafa göndərdiyi bu fotoları Bakı Dəmir Yol Vağzalına çəkib. Yazır ki, Dəmir Yol Vağzalının binası 2013-cü ildə artıq təmir olunmuşdu. O zaman onun açılışı da oldu. Lakin vağzalın daxili necə var idi, elə də qalmışdı. Həmin vaxt elan etmişdilər ki, binanın tam təmiri 2015-ci ildə başa çatacaq. Məntiqli 2 il əvvəl görülən işlər olduğu kimi qalmalı, binanın təmir olunmayan hissələrində işlər aparmalı idi. Emin sual edir ki, binanın üzünə çəkilən milli ornamentlər niyə sökülməlidir ki, qocalıb cavan qalmaq istəyən məşhur adam deyil ki, ildə bir dəfə sifət əməliyyatı keçirsin. Və bir də maraqlanırıq ki, indi sökülən daş plitələrə vaxtı ilə nə qədər pul xərclənib? Fərqli xəbərlər davam edir. Ötən həftə teatr günü idi. Tez-tez polis və məhkəmə maneələrini aşmağa məcbur olan 4 dəfə zoran məkanını dəyişən Oda teatrı ilk dəfə qastrol səfərinə çıxıb. Biləsuvarda tamaşaçılarından bəziləri səhnədəkiləri o qədər real qəbul edib ki, tamaşaya müdaxilə etməyə cəhd göstərib. Bilirsiniz, rayonuna teatr gəlibdir və burada teatr göstərəcəklər. Oda teatrı ilk qastrol səfərini gerçəkləşdirib. Bunları biz eləmişik də. Nə deyirəm? Azvallah, bunlardan nə deysən gözləmək olur. Polis və məhkəmə kimi saysız maneələri aşan, məcburən 4 dəfə məkanını dəyişən teatr Biləsuvarda səhnəyə çıxıb. Odanın ilk qastrolu haqqında teatrın rəhbəri Elmin Bədəlov danışır. 3 gün ərzində Biləsuvarda olduq. Biz Biləsuvarda Bəydirli və Nərman kəndlərində, iki kənddə olduq, tamaşalar göstərdik. Burada əsasən də Nərman kənd mədəniyyət klubu var idi ki, 20 ildir ki, o klub açılmışdı, amma indiyə qədər ki, orada heç bir tamaşa göstərilməmişdi. Yalnız tədbirlər olmuşdu və oradakı insanlar teatrdan, belə deyim ki, teatr
baxmamışdılar əksəriyyəti və bu onlar üçün və bizim üçün də daha çox maraqlı idi ki, məhz biz yoxlamaq istəyirdik ki, teatra baxmayan insanların münasibəti nədir, onların reaksiyalarını yoxlamaq istəyirdik və bizim təcrübəmiz üçün və teatrımız üçün daha maraqlı idi. Tamaşalara maraq gözləndiyindən çox olub. Elmin Bədəlovun dediyinə görə tamaşalarda əsl anşlaq yaşanıb. Çox, hətta çox insana yer olmadı, yəni klubda biz düzdür bir neçə dəfə nümayiş etdirsək də bir neçə insana demək olar ki, yer olmadı. Haradasa 50-yə yaxın adam tamaşaya baxa bilməmişdi. Oda teatrı biləsivarlıların qarşısına Rusiyalı yazıcı Vasili Visigaryovun İblisin Ailəsi piyesi əsasında hazırlanan Beyaz Şedevr tamaşası ilə çıxıb. Qadının boğulma səhnəsinə tamaşaçılardan Afina teatrlarını xatırladan reaksiya gəlib. Bir çəkişmə gedirdi də, belə deyim ki, bir qadının orada öldürülməsindən söhbət gedirdi və onun həmin ölüm məqamında ki, kənd cəmaatından iki nəfər orada müdaxilə eləmək istəyirmiş. Tamaşa bitəndən sonra klub rəhbəri dedi ki, mən iki nəfər var idi, onları gözünə sakitləşdirmişəm ki, bəs bu tamaşadır, nə deyirəm ki, yəni real deyil. Və onlar səhnəyə çıxıb, yəni bunu şey eləmək istəyirmişlər ki, hətta yerindən də bir-iki nəfər söz eşitdim ki, bəs deyir ki, şeydir, bu nə şeydir, nədir, qadına qarşı münasibətdir də. Bütün çətinliklərə baxmayaraq, odanın ilk qastrolü uğurlandı. Belə çox maraqlı oldu və tamaşadan sonra çox bizi yüksək səviyyədə yəni, alqışladılar. Hətta Dərmankənd bələdiyyəsinin nümayəndəsi gəlmişdi. O, bizə öz təşəkkürünü bildirdi. Sonra Dərmankəndin klubunun, mədəniyyət klubunun rəhbəri tamaşada iştirak edirdi. O, təşkilatçılıq elədi bizə. Səhnəni qurmaqda və ləvazimatları tapmaqda kömək elədi, dekorları qurmaqda. Sən, bunları nəzəsə gözləmək olur? Teatr sevərlərin diqqətinə, odanın növbəti qastrolu Şəki və Göyçək olacaq. Teatr günündə fərqli xəbərlər Bakı sakinləri ilə teatr haqqında danışıblar. Nə vaxt teatra getməyə ehtiyac yaranır? Bəs son dəfə teatrda hansı tamaşaya baxmısınız? Gəlin baxaq, teatrın yanından keçən adamlar bu suallara nə cavab verirlər? Allah bilir, bilmirəm ki, yadımdan çıxım. Çoxdan çıxım. Hansıydı, hansı tamaşaydı? Deyəsən, adaxılıb mənim nəsə bilərim, təsadüf var. Məktəb vaxtı gelmişəm, hadəsə deyilə. Məktəb vaxtı, 82-ci idi artıq. Hansı tamaşa idi? Sevil. Bilməyəm, Gəncə qapıları idi, yoxsa ondan qabaq Əmir Teymur. Deyəsək, Gəncə qapıları. Nə vaxt gedirsən? Onlar da bir-üç aydı olmalı. Biz Əmkün tətində olmuşuq. Hə, kinoya baxmışsınız. Bəli. Hansı kino idi? Hansı kino? Əşk sənə bənzər. Axıncı dəfə getmişəm. Fantami tərəfində Dejavü. Hansı tamaşa idi? Opera balet. Mən səhər saat 8-də vətəni kinoya baxmışam. Bir gəlib şəhərində, Azərbaycan dilə baxmışam vətəndə 10 qəpiyə. Birinci seans. Deçiski seans deyirlər ona. Mən qəzet satıb evimə çörək apardım. Başqa mənim pulum yoxsa, indi hara gedirəm? İndiki el zamanı. Həyatı yaxşı olanda. Bu maaşına hara gedirlər, bu pensiyinə? Yaxşı şeydir. Əslində, getmək yaxşı şeydir. Nə bilim, bizdə geriyə qalmanı, tamaşa şeydir. İki şey var ki, onu heç nəvəz eləyə bilməz incəsənətdir. Bir kitab oxumaq, bir də teatra bax. İstəyir internet, beynə çip qoy yılana, o əvəz eləyə bilməz. Sadəcə, bu indiki nəsil ki, bu onları görməyir, ona görə başa düşə bilməz. Olması görür. Ya bu, nədir bu, sarayda konsertdə var, biletin biri 304-dür. Biz onunla gedə bilərikmi? Bu xalqın bunun imkanı var, yoxdur. Mən nəvə təbəqdən ödəmək üçün, zövq almaq üçün. Yəni, biz getdiyimizə görə biz daha çox maraq üçün gedirik, yəni, hər kəsdən öncə görmək üçün gedirik. Yəni, insanı tərbiyə edir də, qariyyət tərbiyə edir. Tərbiyə edir, onun üçün yaradın bunu. Baxa, sən iblət götürəsən, o elədiyib səməllər sən eləməyəsən. Teatr budur. Tərbiyə, əxlaq, teatr ona qulluq edir. Ну, это, наверное, духовное развитие, да, это обязательно же нужно. Азербайджанский дебилит.
Yolumuz Axsafayadır. Qarabağ müharibəsində iki oğlunu itirən Səloğlu kənd sakini Məruzə Məmmədova dövlətin biganəliyindən şikayətlənir. Nə olur, nə istəyirsən? Buradayım. Bax, oğlan, bax, oğlan. Qarabağ savaşında iki oğul itirən Axsafa rayon Saloğlu kənd sakini Məruzə Məmmədova dövlətin biganəliyindən şikayətlənir. 30 ildən çoxdur ki, sığınacaq kimi verilmiş evdə yaşayan 90 yaşlı bu qadına indi nəvəsi Qərənfil baxır. Nəvənin deməsinə görə onlara sığınacaq kimi verilən bu evdə çökür. Bir daim şəhid olub 1993-cü ildə Ağdərə hərbi orada gedib, könüllü gedib 18 yaş tamam olmamış. Bir daim da Minniyyət düşüb burada, partlayışda. Ki şəhid anası? Bəli, ki şəhid anası. Heç kim baxmır, itirib axtıran yoxdur. Mən nəvəsi baxıram. Heç kim maraqlanmır. Mənim də iki evladım var. Mən... Ona burada sığınacaq verir. Budur, verdilər sığınacaq budur. Nə evlə bizi təmirlənirlər, nə heç nə ilə demirlər ki, burada şəhid anası var. Bir də gidən maraqlanalım. Heç kim itirib axtarmır. Bəs siz bununla bağlı arasında müraciət eləmişsiniz? Bəli, icra hakimiyyətlərinə müraciət eləmişəm. Deyiblər, gəlib baxacaqlar, heç nə baxmır, nə odunla, nə heç bir şeylə təmirləmirlər. Bir dəfə qurbanlıq bayramında bizə nənəmə yardım veriblər, vəssalam. Nə vermişdir ona? Ət vermişdilər, bir kiloya yaxın, bir paçka yağ vermişdilər, bir kilo düyü vermişdilər. Yəni, bu qədər. 90 yaşlı Məruzə Məmmədov və onun nəvəsinin şikayəti ilə bağlı Axsafa rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Oradan bu şikayətin araşdırılacağını bildirdilər. Sizin də dərdiniz, şikayətiniz varsa, Azadlıq Radiosunun qaynar xəttinə yazın və ya zəng edin 050 437 77 41. Bəzən problemlər ictimailəşəndə öz həllini daha asan tapır. Fərqli xəbərlər davam edir. Sağ olun ki, bizimləsiniz. İşinizdən razısınızmı? Özünüzü hansı peşəyə layiq bilirsiniz? Bu işi görmək üçün adama hansı biliklər lazımdır? Bu suallara cavabınız varsa, Azadlıq Radiosunun saytında Azadlıq Live radio proqramının forumuna yazın. Biz isə bu sualları Bakı küçələrində sadə adamlardan cavab tapmağa çalışırıq. Elektrik. Peşənin sahibi olmaq istəyərdim. İndi də fakt eləm onun üzərində işləyirəm. Belə daimi hükməşim yoxdur. Baxın, bu peşənin kriteriyaları nələrdir? Bu elektrik olmaq üçün? Riyaziyyət. Riyaziyyəti yaxşı biləsən. Bir də coğrafiyanı. Qutardı, getdi. İdman, voleybol. Voleybol? Bəli. Voleybolçu olmaq üçün nələri bilmək lazımdır? Texnikanı bilmək lazımdır. Hobbim də oxumaqdır, eskizlər cizməkdir, belə. Yəni ki, istəyirəm o sahə ilə gedim, və o sahə ilə məşğul oluram hal-hazırda biraz da. Aha, çox gözəl. Bax, bu incəsənətdə belə başa düşünmür, rəssamlığı nəzərdə tutursunuz. Bax, bu rəssamlıq üçün nələr bilmək lazımdır? Rəssamlıq üçün düşüncə olmalı. Əsas nə istədiyini onu bilməlisən əsasında. Mən elə başa düşürəm, mən ki, əl qabiliyyətin olmalıdır, yəni dəqiqliklə hər şeyi işləməlisən, belə. Dənizçiliyi yoxmuşam, yəqin ki, dənizçiliyi. Bax, dənizçi olmaq üçün nələr bilmək lazımdır? Yəqin ki, təhsilimizi güclü veriblər hər halda, hələ ki, işlə bağlı problemlər var, müəyyən qədər rüşvət istəyirlər işə düzəlmək üçün. Amma ki, məncə öyrətməyə, bizdə çünki fakültə iki yerdədir, bir akademiyadır, bir də bizim oxuduğumuz yerdə. Yəni, hər universitetdə yoxdur, məcburdurlar öyrətməyə. Yəqin ki, təhsil ilk öncə və bir də arxanda day-day. KVN-lə məşğul olduğuma görə KVN-ə üstünü verirəm. Aha, belə deyək, bir aktrisa da, yəni komedik aktrisa. Bəli, istəyərdim. Aha, bax, bu aktrisa olmaq üçün nələrə ehtiyac var? Nə bilim, danışıq tərzin olmalıdır, qabiliyyətin olmalıdır. Həm də komedik olsan da biz olmazdı. Valla, indi əvvəlcədən uyğun bildiyim peşə kosmonavtik azadda, burası Azərbaycanda o istiqamətdə oxumaq mümkün olmadığına görə, yəni oxumamışam o istiqamətdə. Və kosmonavt olmaq üçün nələr bilmək lazımdır? Çox şey bilmək lazımdır, burası Azərbaycanda o istiqamətdə oxumaq olmaq. Məsələn, nələr bilmək lazımdır sizcə? Nə, astrofizika, astronomiya, bunları bilmək lazımdır da indi. Azərbaycanda belə təhsil istiqaməti olmadığına görə məcbur olub mühəndis olmuşuq. Düzdür, sahəmiz üzrə işləmişəm, amma hal-hazırda işsizəm. Hansı peşə istəyirdimsə, hal-hazırda da işləyirəm, çox şükür. Universitetdə işləyirəm, razıyam hər şeydən. Müəllimə kimi? İş icraçısı işləyirəm. Bax, həmin o iş üçün nələr lazımdır?
Bizim sahəmiz elmdir də, ancaq elmlə məşğul olmaq lazımdır. Amma elə işlər var ki, heç ali təhsili yoxdur, amma elə yaxşı qalxırlar, məsələn, yuxarı. Məsələn, kompüteri bilirlər daha yaxşı, dil bilirlər daha yaxşı. Yəni, zihin var, qabağa gedir. Yəni, heç ona ali təhsil də lazım olmur. Mən öz sənətimə, mamalığa. Mən akuşörkəyəm. Bax, indi mamalıq peşəsinə yələmək üçün nələri bilmək lazımdır? Mamalığı bilmək üçün ancaq, necə deyim sizə, hamilə qadınlara yaxşı qulluq eləmək lazımdır. O uşaqlar bizim gələcəyimizdir. Onların sağlamlığı lazımdır bizə. Sizə nə deyim də? Ən çox uşaqlıqdan həvəsim olan peşə, yəni energetik peşəsidir. Onu da institutda oxudum, magistraturasını. Tolka bizdə hamı, yəni hamıda olduğu bir problem var da, təhsil problemi. Və təhsili tutam energetikanı qurtardım. Onunla bağlı iş tapmaq çox çətindir. Tapsam belə, yəni mənə uyğun bir iş deyil də ki, instruktor oxu. İyi gəlişdə. Yəni bu dəqiqə dizayner işləyirəm öz sənətimdən fərqli. Yəni hələ ki gözləyirəm, bəlkə nə vaxtsa bəxtim gətirən nakauçki iş taparıq. Bax, bu energetik sahəsində də, energetika sahəsində işləmək üçün nələri bilmək lazımdır? Ha, energetika sahəsində işləmək üçün. Çox güman ki, yəni keçilən əsas ixtisasını bilməlisən. Yəni o da universitetdə yarı keçirlər, yarı keçmirlər. Bərbad vəziyyətdir. Düz bir il əvvəl Rusiya Ukraynanın tərkib hissəsi olan Krım yarımadasını zəbt etməyə başladı. O zaman Rusiya prezidenti adamlarının gözünün içinə baxıb deyirdi ki, Krımı işğal edən Rusiya ordusu deyil, yerli sakinlər üsyanıdır. 14 illik hakimiyyət dövründə Krım haqda heç vaxt danışmayan Putin qəflətən onun tarixən Rusiyaya məxsusluğunu, onun rus xalqının qürur məbədi olduğunu xatırladı. Bir il sonra Rusiya televiziyası ilə söhbətində prezident Vladimir Putin etiraf edir ki, bəli, öz əskərlərinə Krımın ələ keçirilməsi haqda əmr verib. Şo, snimay flag, da? Da, svet. Ne dayut snimat flag. Не вижу. На оружие, господи, господи, идут на оружие. Bu günlər Krımın ilhaqının bir ili tamam olur. Rusiya televiziyasının bu mövzuda hazırladığı filmdə Putinin Krımın ələ keçirilməsi barədə dedikləri dünya mətbuatının diqqət mərkəzinə çevrilir. Filmin özü hələ efirə çıxmayıb, lakin onun qısa anonsunda Rusiya prezidenti faktiki olaraq Ukraynanın bir hissəsinin ələ keçirilməsini etiraf edir. İndiyədək Kremlin rəsmi izahı belə idi ki, Rusiya Federasiyası Krım əhalisinin öz müqəddəratını təmin etmək hüququnu reallaşdırıb. İndi isə Putin deyir. Возврату Крыма в состав России. Журналистлərin az qala sensasiya kimi təqdim etməyə çalışdığı yeni məlumat əslində Krım hadisələrini yaxından izləyənlər üçün yeni xəbər deyil. Hələ ötən il martında Krımdakı Ukrayna hərbi hissələri ətrafında gərginlik yaşananda və Putin bu hadisələrdə Rusiyanın iştirakını inkar edəndə internetdə yayılan video və fotolar onunla qiyabi mübahisəyə girirdi. Bloger və jurnalistlər Putinin yaşıl adamlar və ya nəzakətli ruslar adlandırdığı silahların məhz Rusiya ordusuna məxsus olduğunu üzə çıxarırdılar. Kreml isə onların Rusiyaya aid olduğunu inkar edirdi. Hərbi geyimlərin Rusiyada istehsal olunmasını Putin boynuna belə almırdı. Hərbi paltarı istənilən dükandan almaq olar. Lakin paltarları ticarət şəbəkəsinin ayağına yazmaq olardısa, hərbi texnikadan imtina eləmək üçün bəhanə tapmaq elə də asan deyildi. Məsələn, Novaya Qazeta Krımda, Belbekdə yerləşən Ukrayna hərbi hissəsinin mühasirəyə alan bu Tiqr maşınının Rusiya ordusunun Şimali Qafqaz hərbi dairəsinə aid olduğunu müəyyənləşdirmişdi. Eyni maşın Moskvada hərbi paradda iştirak eləyəndə də fotokameraların obyektivinə düşmüşdü. Krımın anneksiyasından sonra Putinin fərmanı ilə xüsusi medal təsis olundu. Onun şəkli dərc olunan kimi medalın tarixi diqqət çəkdi, 20 fevral 2014. Rusiya faktiki olaraq Krımın Rusiyaya keçməsi prosesinin fevralın 20-sində başlandığını təsdiq elədi. Halbuki Rusiya meyilli separatçıların əsas arqumenti o idi ki, Kiyevdə meydan tərəfdarları prezident Yanukovici qanunsuz yolla devrəndən sonra Krım məcbur oldu Ukraynadan ayrılsın, lakin fevralın 20-sində Yanukovic hələ iş başındaydı. Krım hadisələri sonradan böyüyərək Ukraynanın şərqində qanlı müharibəyə gətirib çıxardı. Burada Ukrayna ordusuna qarşı döyüşən Rusiya milli yaraqlıların başında da əsasən Rusiyadan gələn emisarlar dururdu və onların çoxu Donbasa birbaşa Krımdan getmişdilər. Belə səhra komandirlərindən biri Rusiya Təhlükəsizlik Xidmətinin zabiti İqor Girkin Strelkov sonradan Rusiya mediasına etiraf edirdi ki, kvorum yaratmaq və yarımadanın Ukraynadan ayrılması haqqında qərarını legitimləşdirmək üçün onun adamları Krım Ali Sovetinin deputatlarını silah gücünə yerli parlamentin binasına toplayırdılar.
Kırım Ali Sovetinin bu qərarından əvvəl fevralın 27-sinə keçən gecə səhər saat 5 radələrində xüsusi təyinatlı dəstə hücum eləyərək Simferopolda parlament binasını mühasirəyə almışdı. Sonradan bu əməliyyatın nəzarət kamerasında çəkilən videosu internetdə yayılanda, görüntülərdəki əsgərlərin Rusiyanın elitar hərbi dəstəsinə məxsus olması haqqında müxtəlif versiyalar səsləndirdi. Lakin bir şey aydın idi ki, baş verənlər heç də xalqın iradəsinin azad və sərbəst ifadəsi deyil. Kırım böhranı Rusiyada siyasi hakimiyyəti xeyli gücləndirdi. Putinin Kırım qərarı onu az qala milli qəhrəman səviyyəsinə qaldırdı. Üstündən bir il keçəndən Kırım bizimdir şüarı artıq əvvəlki yaraşığını itirəndən sonra Putin bu hadisədə öz iştirakına yeni çalarlar verir. Deyəsən, sanksiyalarla üzləşən Rusiya üçün Kırım əməliyyatına legitimlik donu geyindirməyin heç bir beynəlxalq əhəmiyyəti qalmayıb. Həm də ola bilsin ki, Kremlin Donbas müharibəsindən sonra ikinci planı keçən Kırımı yenidən əhalinin yadına salmağa ehtiyacı var. Zaman keçdikcə siyasətçilərin ancaq dedikləri sözlər və vədlər deyil, onların zahidi dəyişir. Xüsusilə hakimiyyətdə illərlə qalan prezidentlərin. Azadlıq radiosu uzun müddətdir hakimiyyətdə olan prezidentləri müqayisə edir. Burada fərqli xəbərlər başa çatır. Bir həftədən sonra yenidən görüşünüzdəyik. Elə burada, bu kanalda və elə bu vaxtda. Bizi hər gün izləmək istəyirsinizsə, Azadlıq Radiosunun web saytına və ya Facebook və Twitterə gəlin. Fərqli xəbərlər haqqda fikir və təklifləriniz varsa, bizə yazın və ya zəng edin. Telefonumuz 050 436 77 41. Mən Arzu sizinlə sağollaşıram. Proqramımız isə Amerikanın səsindən olan həmkarlarımızın hazırladığı verişlərlə davam edir. Milli Məclis Cinayət Məcəlləsində dövlət sirrinin yayılması ilə bağlı cəzaları sərtləşdiribdir. Bir sıra ekspertlər bunun araşdırmaçı jurnalistlərə qarşı yönəldiyini bildirir. Sizin fikriniz? Dövlət sirri haqqında Azərbaycan Respublikasının qanunvericiliyi, ümumiyyətlə dövlət sirrinin qorunması ilə bağlı bütövlükdə milli qanunvericilik paketi məncə bugünə qədər də kifayət qədər sərt idi və bugünkü dəyişikliklərin hansı zərurətdən irəli gəldiyini izah eləmək doğrusu mənim üçün çətindir. Amma ümumilikdə bu dəyişikliklərin jurnalist fəaliyyətinin məhdudlaşdırılmasına yönəldiyini söyləmək üçün də kifayət qədər əsaslarımın olduğunu deyə bilmərəm. Amma ümumilikdə götürdüyü də bu dəyişikliklər jurnalist fəaliyyətinin daha etibarlı təmin olunmasına, ümumilikdə mətbuat azadlığının, media azadlığına xidmət etdiyini söyləmək olmaz. Bu, istənilən halda daha ağır məsuliyyətin nəzərdə tutulması istər-istəməz eyni zamanda fəaliyyətin daha çətinləşməsinə gətirib çıxaracaq. Və ümumilikdə buna mən yalnız bu dəyişikliklərin kontekstində deyil, ümumiyyətlə son bir ildə media qanunvericiliyinə, ümumiyyətlə jurnalist fəaliyyəti ilə bağlı olan qanunlara dəyişiklik edilməsi prizmasından yanaşmaq istərdi. Təəssüf ki, son bir il ərzində istər kütləvi informasiya vasitələri haqqında qanuna edilən dəyişikliklər, istərsə də son bu dəyişikliklər, eyni zamanda əvvəlki dövrlərdəki müəyyən dəyişikliklər jurnalistlərin fəaliyyətinin məhdudlaşdırılmasına yönəlib və bu dəyişikliklər bütövlükdə jurnalistləri daha sərbəst fəaliyyət göstərməkdən çəkindirir. Bu il parlament seçkiləri ilidir. Azərbaycan mətbuatı seçkiləri azad, ədalətli, tərəfsiz işıqlandırmağa hazırdırmı? Azərbaycanın media mühiti, media mühitinin azadlığı ilə bağlı, sərbəstliyi ilə bağlı təəssüf ki, xoş rəylər söyləmək xeyli çətindir. Azərbaycanda elektron media, yayın mediası demək olar ki, bütövlüklə hökumətin nəzarəti altındadır. Bütün telekanallar, bütün radio kanallar hökumətin tam kontrolu altındadır. Çap mediası da eyni zamanda bu çərçiviyə aid edə bilərik. Çap mediasında 90-95% hökumətin kontrolu altındadır. Onlar reklam gəlirlərindən, yayım gəlirlərindən məhrumdurlar. Bütövlükdə hökumətin ayırdığı grantlardan asılı vəziyyətdədirlər. İnternet mediasında durum nisbətən fərqlidir. Bu seçki öncəsində azad təbliğat aparmaq üçün bir önəmli vasitə rolunu oynaya bilər. Amma bütövlükdə baxdıqda çap mediası və yayın mediasında sizin dediyiniz kimi rahat təşviqat aparılacağını söyləməyə əsaslar tapmıram.